Allahumma salli ala Muhammed ve ali Muhammed. A'udhu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammed ve ala alihi tayyibin tahirin. Ve la'natullahi ala a'daihim ecma'in min el'an ila kıyamı yevmiddin. İslam dininin beşeriyete numune olarak gösterdiği en faziletli hanımlardan biri Ummul Mu'minin Hazret Hatice Salamullah Aleyha'dır. Hazret Hatice Salamullah Aleyha İslam peygamberinin ilk hayat yoldaşı olmuş ve ona ilk iman getiren hanımlardan olmuştur. İslam peygamberinin hemen en çetin zamanında ona en çok himayedarlık eden ve öz malıyla ve canıyla İslam peygamberini daim himaye eden bir hanım hemen hanım Hatice Salamullah Aleyha idi. Hanım Hatice Salamullah Aleyha'nın faziletlerine delalet eden hadisler haddinden artık çoktur. Eğer hemen o hadislere nazar yetirsek, görürük ki İslam peygamberinin hanımları arasında Hanım Hatice Salamullah Aleyha'nın mekanı ve megamı hususudur. Diğer hanımlardan farklanır. İslam peygamberinin özünün de Hanım Hatice Salamullah Aleyha'ya gösterdiği hemen o hürmet diğer hanımları gösterdiği hürmetten daha çok fərqlənir və xanım Xədicəyə salamullah əleyhaya göstərdiyi həmin o məhəbbət və sevgi də digər xanımlarına göstərdiyi məhəbbət və sevgidən fərqlənir. Ki həmin bu rivayətlərə əgər diqqətlə nəzər yetirsək, görərik ki İslam peyğəmbərinin zövcələri arasında, onun həyat yoldaşları arasında ən üstünü və ən böyük nümunəvi şəxsiyyət olan həmin o xanım xanım Xədicə salamullah əleyhadır. Lakin İslam tarixində müəyyən siyasi hadisələr səbəbiylə bir çox müsəlmanlar, müsəlmanların bir çox hissəsi xanım Xədicə salamullah əleyha haqqında olan həmin o rivayətlərə baxmayaraq Peyğəmbərin başqa bir xanımını ələ xüsusda İslam tarixində siyasi hadisələrdə böyük rola malik olan Ayşəni Xanım Xədicə salamullah əleyhadan və digər peyğəmbərin xanımlarından üstün tutmağa çalışırlar. Ki əgər biz müxaliflərin kitablarına nəzər yetirsək, görərik ki Xanım Xədicə salamullah əleyha haqqında olan və onun fəzilətinə dəlalət edən rəvayətlərin və hədislərin mütəvatir həddində olmasına baxmayaraq Xanım Xədicə salamullah əleyhanın uca məqamını bəyan edən rəvayətlərə baxmayaraq bunun müqabilində onların Ayşəyə verdiyi hörmət və Ayşəni gəlib xanım Xədicə salamullah əleyhadan və İslam peyğəmbərinin digər xanımlarından daha üstün tutmasına nəzər yetirsək, görərik ki, onlar elə bil xanım Xədicə salamullah əleyha haqqında olan rəvayətləri rəvayət nəql eləməklərinə baxmayaraq ya unudublar, ya nəzər yetirməyiblər. Həmin bu qısa söhbətimizdə biz xanım Xədicə salamullah əleyhanın məqamına və onun məqamının ucalığına və həmsinin İslam peyğəmbərinin zövcələri arasında olan xüsusi məqamına və məkanına dəlalət edən bəzi rəvayətləri zikr edəcək. Ki xanım Xədicə salamullah əleyhanın İslam peyğəmbərinin zövcələri arasında ən üstün olmasına dəlalət edən hadisələr və rəvayətlər və hədislər həddindən artıq çoxdur. Ki biz bəzilərini xülasə olaraq qeyd edirik. İlk olaraq xanım Xədicə salamullah əleyhanın digər xanımlardan üstün olmasına ən böyük dəlillərdən biri xanım Xədicə salamullah əleyhanın ilk iman gətirən xanım olmasıdır. Ki, bütün müsəlmanlar nəql edirlər ki, İslam peyğəmbərinə ilk iman gətirən xanım xanım Xədicə salamullah əleyhadır. Digər xanımları həyatda olmaqlarına baxmayaraq ki, onlar da həmin o zamanda yaşayırdılar, amma İslam peyğəmbərinə həmin o dövrdə iman gətirməmişdilər. Nə cür ki, İslam peyğəmbəri də sonradan
həmin bu hadisələrdəki müəyyən rəvayətlərə, hədislərə nəzər yetirəndə görürük ki, İslam Peyğəmbəri özü də həmin o xanımlara deyir ki, xanım Xədicə sallallahu əleyhə, mənə iman gətirdikdə siz mənə iman gətirməmişsiniz. Ya da oxuyacağımız bəzi rəvayətlərdə gəlir ki, xanım Xədicə mənə iman gətirdikdə insanlar mənə iman gətirməmişdi. İnsanlar məni inkar etdiyi zamanda xanım Xədicə sallallahu əleyhə mənə iman gətirmişdi. Deyə İslam Peyğəmbəri buyurur. Və xanım Xədicə sallallahu əleyhənin ilk iman gətirən xanım olması inkar olunmaz bir sübutdur. Xanım Xədicə sallallahu əleyhə əgər ilk iman gətirəndirsə, Qurani Kərimin hökmünə əsasən və səbiqun əs-səbiqun ulaikəl müqarrəbun ki, ilk iman gətirənlər, yəni əvvəldə gələnlər onlar müqərrəb olanlardır. Yəni ilk iman gətirənlər nə qədər ki tez kimsə iman gətirdi, o digərinə nisbətən daha Allaha yaxın olan şəxsdir. Təbii ki, burada iman dedikdə imanın şərtləri də nəzərdə tutulur. Yəni ilk iman gətirənlər həqiqi imandan söhbət gedir. Kimsə başqa bir qərəzdən, başqa bir məqsədlə iman gətiribsə, yəni zahirən iman gətiribsə, həqiqətdə iman gətirməyibsə, ya da imanın həmin o mərtəbəsinə gəlib çatmayıbsa, həmin şəxs üstün şəxs olmayacaq. Amma biri imanın həqiqi iman gətirsə və öz dili ilə, əməli ilə və sonradan da həmin o iman üzərində qalıb, həmin o iman üzərində ölərsə, həmin şəxs həqiqi iman gətirmiş olar və o şəxs ondan sonra iman gətirmişlərə nisbətən üstün olacaq. Ki, Quran özü buyurur ki, وَالسَّابِقُونَ السَّابِقُونَ اُلَٰئِكَ الْمُقَرَّبُونَ Əvvəldə gələnlər, onlar Allaha daha müqərrəb olanlardır, daha da yaxın olanlardır. Xanım Xədicə sallallahu əleyhənin bu fəziləti onu həm İslam Peyğəmbərinin digər xanımlarından və həm də başqa xanımlardan, həmin zamanında yaşayan başqa xanımlardan üstün qərar verir. Ki, onun ilk iman gətirməsi elə bir xüsusiyyətdir ki, bu ancaq xanım Xədicə sallallahu əleyhəyə məxsusdur. Yəni, xanım Xədicə sallallahu əleyhənin fəzilətlərinə dəlalət edən rəvayətlər və həmin o fəzilətinə dəlalət edən hadisələr, elə hadisələr var ki, xanım Xədicə sallallahu əleyhənin həyatında o ancaq xanım Xədicə sallallahu əleyhəyə məxsusdur. Başqasına məxsus deyil. Biri də İslam Peyğəmbərinə ilk iman gətirmiş xanım olmaq xüsusiyyəti. Ki, bu xüsusiyyət ancaq xanım Xədicə sallallahu əleyhəyə məxsus olan bir xüsusiyyətdir. Bundan əlavə, İslam Peyğəmbərinin xanım Xədicə sallallahu əleyhə haqqında və onun istər dünya xanımlarının və istərsə də cənnət xanımlarının ən üstün xanımlarından olması məsələsidir. Ki, həmin bu rəvayətlər istər Şiə mənbələrində, istər də sünni mənbələrində ən çox nəql olunmuş rəvayətlərdəndir. Ki, bu rəvayətlər ki, xanım Xədicə sallallahu əleyhənin cənnətin ən üstün qadınlarından biri olması rəvayəti hər iki mənbədə, yəni istər sünni qaynaqlarında, istərsə də şiə qaynaqlarında həddindən artıq, yəni ya mütəvatir həddindədir, ya da müstəfid həddindədir. Ki, həmin bu rəvayətlər o qədər çoxdur ki, inkar olunmaz bir həddə gəlib çatır. Ki, həmin bu rəvayətlər bunu bildirir ki, xanım Xədicə sallallahu əleyhə Peyğəmbərin xanımlarının içində yeganə şəxsdir ki, o cənnət xanımlarının, cənnətin ki, 4 Seyyidətü Nisa el Aləmin var və yaxud da Seyyidətü Nisa el Cənnə ki, cənnət qadınlarının və ya hər iki aləmin xanımlarının üstünü, seyyidəsi 4 şəxsdir, onlardan biri xanım Xədicə sallallahu əleyhədir. Ki, bu barədə rəvayətlər həddindən artıq çoxdur. Biz sadəcə müxaliflərin mənbələrində gəlmiş bəzi rəvayətləri nəql eləyəcək. Bunlardan biri Əhməd ibn Həmbəlin müsnədində nəql olunur ki, Əkrəmə ibn Abbasdan nəql eləyir. İbn Abbas deyir ki, Xəttə Rasulullah sallallahu aleyhi və alihi və səlləm fil ard ərbəətə xutud. Peyğəmbər yerdə 4 dənə xətt çəkdi. Qal tədrunə mə hədə? Peyğəmbər buyurdu ki, bilirsiniz bu 4 dənə xətt nədir? Fəqalu Allahu və Rasuluhu ələm. Sahabələr dedi ki, Allah və onun Rəsulü daha yaxşı bilir. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm. Ki, Peyğəmbər belə buyurur. Əfzalu nisai əhlil cənnə. Xədicə binti Xüveylid və Fatimə binti Muhammed və Asiyə binti Müzahim imraətü Firavun və Məryəm ibnəti İmran radiyallahu anhunnə əcma'in ki, Peyğəmbər bu 4 dənə xətti izah eləyəndə deyir ki, cənnət əhlinin
4 cennet ehlinin kadınlarının, yani cennet kadınlarının en efzeli, en üstünü hemen bu 4 şahsdır. Bunlar kimdir? Xadice binti Xüveylid. Ki İslam peygamberinin zövcəsi Xadice sallallahu aleyha. Ve Fatime binti Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. Ve İslam peygamberinin kızı xanım Fatime Zehra sallallahu aleyha. Ve Asiye binti Muzahim. İmraatı Firavun. Ve Firavun'un hayat yoldaşı Asiye binti Muzahim'dir. Ve Meryem ibneti İmran. Ve İmran'ın kızı Meryem'dir. Radiyallahu anhunne ecma'in. Allah onların hamısından razı olsun. Ki bunu Ahmed ibn Hanbel özünün müsnədində 1-ci cilt səhifə 293-də Abdullah ibn Abbas'ın müsnədində nəql eləyir. Hədis 2668-ci hədisdir. Ki buna həmin bu rəvayətə, bu Ahmed ibn Hanbel'in kitabına təliq yazan Şüeyb el-Ərnaud özü bu hədisi, bu rəvayəti zikr etdikdən sonra deyir ki, isnaduhu sahih. İsnadı sahihdir, ricaluhu thiqat, ricalu sahih. Bütün rivayet eləyən ricaldakı həmin o ravilər hamısı da thiqadilər və hamısı da sahihdir. Ki bu Ərnaudun təliqidir. Ki bu rivayətə nəzər yetirdikdə görürük ki, İslam peyğəmbəri deyir ki, cənnət qadınlarının ən fəzilətlisi. Ki ən fəzilətlisini sayır, biri Firavunun yoldaşı olur, biri xanım Məryəm sallallahu aleyhədir, biri İslam peyğəmbərinin öz qızı xanım Fatimə-i Zəhra sallallahu aleyhədir və biri də İslam peyğəmbərinin zövcələrinin içində yeganə bir şəxsdir və o da Xədicə sallallahu aleyhədir. Ki bu rəvayət özü səhihdir və mənbələrində bir çox yerdə keçir, sadəcə birini zikir elədi, digərini də həmin eyni məzmunda olan rəvayətlərdir və bu da Ahmed ibn Hanbel'in müsnədində nəql olunub, 3-cü cild səhifə 135-də Ənəs ibn Malik'in müsnədində hədis 12414. Ki bu birinci rivayet İbn Abbas'dan idi, bu rivayet də Ənəs ibn Malik'dəndir. Ənən Nəbi sallallahu aleyhi ve sellem qal: "Hasbuka min nisa'il alamin Meryem ibnti İmran ve Hadice binti Khuwaylid və Fatimə ibnəti Muhammed və Asiya imraatu Firavun." Ki peyğəmbər dedi ki, aləmlərin qadınlarının içində 4 nəfər sənə kifayət eləyər. Yəni aləmlərin, ki birinci rəvayətdə peyğəmbər ancaq cənnət əhlinin qadınlarını deyir, amma bu rəvayətdə bütün aləmlərin qadınlarının içində 4 nəfərin ən üstün qadın olduğunu bildirir. Və bunları da sayanda deyir ki, Məryəmdir, xanım Məryəm salamullah əleyha, xanım Xədicə salamullah aleyhə, xanım Fatimə Zəhra salamullah aleyhə və Asiya Firavunun yoldaşı olan Asiyadır. Ki Şüeyb el-Ərnaud təliqində deyir ki, isnaduhu sahih ala şərti şeyxeyn. İsnadı sahihdir və öz də bu sahihli şeyxeynin, yəni sahihi Müslim və sahihi Buxarinin müəllifi Müslim və Buxarinin şərtlərinə, ki həmin o iki şeyxin şərtlərinə uyğun səhihdir. Bu da ki, müxaliflərin hədis elmində ən üstün şərt sayılır ki, birinci gəlir Buxarinin şərti, ondan sonra gəlir Müslimin şərti. Ya ən üstün şərtlərdəndir. Ki, həmin bu rəvayətdə Şüeyb ərnaud deyir ki, həmin o onların şərtinə uyğun olaraq səhihdir. Ki, burada da Peyğəmbər aləmlərin xanımlarını sayanda 4 nəfər sayır və öz zövcələri arasında və öz xanımları arasında yalnız bir nəfəri deyir. Və o da xanım Xədicə sallallahu əleyhədir. Başqa bir rəvayət ki, həmin məzmunda rəvayətdir. Bu isə Peyğəmbərin digər xanımı olan Ayşənin özündən nəql olunur. Ki, Ayşə özü xanım Xədicə sallallahu əleyhanın fəzilətini iqrar eləyir. Ki, həmin bu rəvayəti Hakimi Nisaburi özünün Əl-Müstədrək əsərində 3-cü cild səhifə 205-də nəql eləyir. Hədis 4853-cü. Ki 4853-cü hədisdə hakim nəql eləyir və deyir ki, Şəhab ən Urvə, Urvədən nəql eləyir. Urvə də deyir ki, qalət Aişə li Fatimə radiyallahu anha bint Rasulillah sallallahu aleyhi və səlləm. Ki Aişə özü Peyğəmbərin qızı olan xanım Fatimə-i Zəhra salamullaha aleyhaya belə deyir: Ələ ubəşşiru ki Ənni səmi'tu Rasulallah sallallahu aleyhi və səlləm. Ki mən sənə müjdə verim ki, mən Peyğəmbərdən bu cür nə eşitmişəm. Ki Peyğəmbər yəqul deyir, Seyyidatu nisai əhlil cənnə ərbə'a.
cennet kadınlarının seyyidesi, yani cennet kadınlarının en üstün kadınları 4 neferdi. Meryem binti İmran ve Fatime binti Resulullah sallallahu aleyhi ve sellem ve Khadice binti Khuvaylid ve Asiya. Ki hemen bu 4 nefer. Ki diğer rivayetler de buna delalet edir ki hanım Meryem sallallahu aleyha, hanım Fatime-i Zehra sallallahu aleyha, hanım Asiye ve hanım Khadice sallallahu aleyhadır. Ki bu rivayeti Ayşe özü iqrar edir, Ayşe özü deyir ve bunu hakim Nisaburi özünün El-Müstedrek eserinde yazır. Ve hemen o eserinde deyir ki bu hadis Buhari ve Müslim'in şartlarına uygun olarak sahihdir ve Ehl-i Sünnenin cərh və tədildə ən üstün alimlərindən biri olan Zəhəbi özünün təlxisində deyir ki, Ələ şərtil Buxari və Müslim. Bu hədis səhihdir, Buxari və Müslimin şərtlərinə uyğun olaraq səhihdir. Yəni, müxaliflərin nəzərində ən üstün ki, şərtlər var səhihliyə, rəvayətin səhihliyinə uyğun və həmin o şərtlər də Buxari və Müslimin şərtidir ki, bu rəvayət də hər ikisinin şərtinə uyğun olaraq səhihdir. Ki həmin bu rivayet də bunu bizə bildirir ki, Ayşə özü iqrar eləyib ki, Peyğəmbər xanımlarının içində ən üstünü xanım Xədicə sallallahu aleyhədir. Çünki cənnət əhlinin 4 dənə ən üstün xanımını sayır və onlardan yalnız biri Peyğəmbərin xanımlarındandır. Və o da xanım Xədicə sallallahu aleyhədir. Bu xanım Xədicəyə məxsus olan bir xüsusiyyətdir ki, Peyğəmbər xanımlarının içində həmin o 4 xanımdan biri olmaq yalnız xanım Xədicə sallallahu aleyhəyə məxsus olub. Ki bu da onun üstünlüyünə dəlalət edən ən açıq və aşkar olan dəlillərdən biridir. Ki dediyimiz kimi bu məzmunda olan rəvayətlər həm Şiə mənbələrində, həm Sünni mənbələrində həddindən artıq çoxdur. Ki belə bir rəvayətimiz ki xanım Xədicə sallallahu əleyhənin üstünlüyünə dəlalət edən bu cür rəvayətlərimiz peyğəmbərin digər xanımları haqqında yoxdur. Başqa bir xanım Xədicə sallallahu əleyhənin üstünlüyünə dəlalət edən rəvayətlərdən biri də xanım Xədicə sallallahu əleyhəyə Allahın və Cəbrailin salam göndərməsidir. Həm Şiə, həm Sünni mənbələrində nəql olunmuş rəvayətə əsasən Həzrət Cəbrail sallallahu əleyh xanım Xədicə sallallahu əleyhəyə həm Allah tərəfindən, həm öz tərəfindən salam deyib. Ki bu rəvayətlərdən birini qeyd edirik, həmin bu rəvayət Səhih-i Buxaridədir. Ki bunu həm Səhih-i Buxaridə Buxari nəql edir və həmçinin Müslim də özünün Səhihində nəql edir. Ki rəvayətdə Əbu Hüreyrədən de nəql edir ki, Ətə Cəbrailun Nəbi sallallahu aleyhi və səlləm. Cəbrail Peyğəmbərin yanına gəldi. Fəqal və Peyğəmbərə dedi ki, Ya Rasulallah, həzihi Xadicə. Dedi, Rasulallah, bu Xadicədir. Qad ətət məəhə inəun fihi idam əv təam əv şərab. Ki sənin yanına gəlir, bir qabı var və o qabda ya yeməkdir, ya da şərabdır. Fə əzə hiyə ətətkə fəqrə aleyhə səlam min Rabbihə və minni. Elə ki xanım Xədicə sallallahu aleyhə sənin yanına gəldi, çatdı və ona həm Rəbbindən salamdı və həm də məndən salamdı. Və bəşşir hə bibeytin fil cənnə min qasab. La səxəbə fihi və la nəsəb və ona cənnətdə bir mirvari sütunlarından olan bir dənə ev, mirvaridən ibarət olan bir dənə ev müjdəsi ver ki Allah bir dənə ev hazırlayıb onun üçün orada nə bir səsküy var və nə də yorğunçuluq var ki bu xanım Xədicə sallallahu əleyhənin xüsusiyyətlərindəndir ki Allah və Həzrət Cəbrail Salamullahi aleyh, xanım Xədicə salamullahi aleyhəyə salam deyir. Və ona cənnətdə bir dənə ev müjdəsi verir. Ki bu rəvayəti Buxari özünün səhihində Babu Təzvicin Nəbi sallallahu aleyhi və səlləm Xədicə və Fadluha radiyallahu anhə babında zikr eləyir və rəvayətin də nömrəsi 3609-dur. 3609-cu hədisdə. Və həmçinin bunu Müslim özünün Fəzailü Səhabə kitabında Babu Fəzailü Xədicə radiyallahu anhada 2432-ci hədisdə qeyd eləyir. Və Əhl-i Sünnənin cərh və tədil alimlərindən olan Zəhəbi özünün Siyar və Ələmün Nübəla əsərinin 2-ci zil 113-cü səhifəsində bu hədis haqqında deyir ki, muttafaqun alə sihhətihi
bu hadisin sahihliği hakkında ittifak var. Yani ittifak var ki bu hadis sahihdir. Ki hadis de bunu bildirir ki Hanım Hadice salamullahi aleyhaya Allah tarafından ve Cebrail salamullahi aleyh tarafından salam deyilib ve ona cennetten bir ev müjdesi verilib. Bu Hanım Hadice salamullahi aleyhanın xüsusiyyətidir ki bu xüsusiyyətdə de Hanım Hadice salamullahi aleyhanı diğer hanımları iştirak eləmir və onunla müştərək deyirlər. Bu ancaq xanım Xədicə sallallahu əleyhə məxsus olan bir xüsusiyyətdir. Ki bu rəvayətdən eyni məzmunda birini də Şiə mənbələrində Əyyaşi özünün təfsirində həm Zürarədən, həm Həmran ibn Əyəndən, həm də Muhammed ibn Müslimdən nəql eləyir ki, bunlar nəql eləyirlər İmam Sadiq əleyhissalamdan. Üzr istəyirəm, İmam Baqir əleyhissalamdan nəql eləyirlər. Ki İmam Baqir əleyhissalam buyurur ki, Əbu Said Xidri özü nəql eləyir ki, Peyğəmbər buyurdu ki, İnnə Cəbrail qalə li leylətu əsrabi. Ki Peyğəmbər buyurur ki, Cəbrail mənim meyrəcə apardığı gecə və xeynə rəcaətu, elə ki, mən qayıtmaq istəyirdim, mənə dedi ki, deyir ki, fəqultu, mən Cəbrailə dedim, ya Cəbrail, həlləkə min hacə, sənin nəyəsə bir ehtiyacın var, nəsə bir istəyin var ki, İslam Peyğəmbəri Meyrac gecəsində Xanım Xədicə salamullahi aleyhadan bunu İslam Peyğəmbəri Meyrac gecəsində Həzrət Cəbrail aleyhissalamdan bunu istəyir. Ki, Həzrət Cəbrail aleyhissalama buyurur ki, İslam Peyğəmbəri sənin nəsə bir istəyin var, nəsə bir hacətin var. Cəbrail aleyhissalam buyurur fəqalə hacəti ən təqra alə xədicə minəllah və minnissəlam. Həzrət Cəbrail aleyhissalam buyurur ki, mənim istəyim budur ki, Xədicə salamullahi aleyhaya Allahdan və məndən salam deyəsən. İslam Peyğəmbəri arxası izən deyir ki, elə ki, qayıtdım Meyracdan, İslam Peyğəmbəri Meyracdan qayıdandan sonra xanım Xədicə salamullahi aleyhaya Cəbrailin dediklərini deyir. Deyir ki, Cəbrailə mən dedim, nəsə bir istəyim var. Cəbrail də dedi ki, bəli, bir istəyim var ki, xanım Xədicəyə həm Allahdan, həm də məndən salam deyəsən. İslam Peyğəmbəri bunu deyəndə qalət. Xanım Xədicə salamullahi aleyhə buyurur ki, İnnallaha huvəssəlam. Allah özü salamdır. Və minhussəlam. Və salam da onlandır. Və iləyhissəlam. Və salam ona doğru qayıdır. Və alə Cəbrailissəlam. Və Cəbrailin özünə də salam olsun. Ki bu xanım Xədicə salamullahi aleyhanın məqamıdır və onun mərifətidir. Ki Allah da Həzrət Cəbrail aleyhissalam da xanım Xədicəyə salam göndərib və xanım Xədicə salamullahi aleyha da cavabında bu cürünə cavab verir. Bir mərifətlə cavab verir. Ki bu rəvayət də xanım Xədicə salamullahi aleyhanın İslam peyğəmbərinin zövcələri arasında xüsusi bir məkanının və məqamının olduğunu bildirir. Ki Allah Taala özü xanım Xədicə salamullahi aleyhaya bir salam göndərir. Və Həzrət Cəbrail aleyhissalam da xanım Xədicəyə salam göndərir. Və təbii ki, Allah və Cəbrail aleyhissalam heç vaxt adi bir səbəbdən durub kiməsə salam deməzlər. Kiməsə xüsusi bir ehtiram olaraq salam göndərməzlər. Bu, xanım Xədicə salamullahi aleyhanın məqamını bildirməkdir və onun məqamının ucalığına dəlalət edir. Ki, elə bir məqamda idi ki, Allah özü Həzrət Cəbrail vasitəsilə İslam Peyğəmbərinə buyurur ki, həm Allah tərəfindən salam desin xanım Xədicəyə və həm də Cəbrailin öz tərəfindəndirsən. Və başqa bir rəvayətimizdə hətta xanım Xədicə salamullahi aleyha elə bir mərtəbəyə gəlir çatır ki, həm cənnət qadınlarının ən üstünlərindən biridir və həm də Allah ona salam deyir, Cəbrail ona salam deyir. Bununla yanaşı elə bir məqamda olur ki, cənnət onu arzulayır. Ki, İslam Peyğəmbərindən nəql olunur, İslam Peyğəmbəri deyir ki, buyurur, İştaqatil cənnə ilə ərbaə minən nisa. Cənnət qadınlardan 4 nəfərə şövqlüdür, yəni 4 nəfərin həsrətindədir. Biri Məryəm binti İmran və Asiya binti Muzahim, zəvcəti Firavun. Ki, Firavunun yoldaşı Asiyadır və rəvayət arxası izən deyir ki, vəhiyyə zəvcətün Nəbi sallallahu aleyhi və aleyhi və sələm fil cənnə. Asiya baxmayaraq ki, bu dünyada Həzrət Asiya salamullahi aleyha bu dünyada Firavunun yoldaşı idi, amma cənnətdə İslam Peyğəmbərinin yoldaşı olacaq. Ki, o qədər böyük bir məqamı var. Və arxasıca İslam Peyğəmbəri buyurur ki, və Xədicə binti Xüveyli zəvcətin Nəbi sallallahu aleyhi və ali fid dünya vəl-axirə. Və İslam Peyğəmbərinin həm dünyada,
həm də ahirətdə zövcəsi olan xanım Xədicənin həsrətindədir cənnət. Və Fatimə binti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm və İslam Peyğəmbərinin qızı Fatimə Zəhra sallallahu aleyhanın həsrətindədir cənnət. Ki, bu rəvayətdə bildirir ki, dörd həmin o qadın ki, cənnət əhlinin, cənnət qadınlarının ən üstünüdür, həmin bu dörd xanımın həm də cənnət həsrətindədir. Və xanım Xədicə sallallahu aleyhanı burada zikr eləyəndə Peyğəmbər deyir ki, zəvcətün nəbi fid dünya vəl axirə. Peyğəmbərin həm bu dünyada zəvcəsidir, həm də axirətdə. Bu onu bildirir ki, yəni Peyğəmbərin bəzi zəvcələri olacaq ki, onlar ancaq bu dünyada Peyğəmbərin zəvcəsi olacaq. Axirətdə zəvcəsi olmayacaq. Nəcə ki, Quran-ı Kərim bizə açıq-aşkar bildirir ki, Həzrət Nuh əleyhissəlamın və Həzrət Lut əleyhissəlamın zövcələri ancaq bu dünyada onların zövcələri idi və axirətdə kafirlərdən idi və cəhənnəmə daxil olacaqlar. Ki Təhrim surəsində bu barədə Allah Taala bizə məlumat verir. Ki həmin bu da burada da peyğəmbər bildirir ki, xanım Xədicə sallallahu əleyha elə bir xanımdır ki, həm bu dünyada peyğəmbərin xanımı olacaq, həm də axirətdə, amma bununla yanaşı cənnətin həsrət çəkdiyi qadınlardan biridir. Bu xanım Xədicə sallallahu əleyhanın məqamını bildirir. Xanım Xədicə sallallahu əleyhanın məqamını, ucalığını bildirən məsələlərdən də biri İslam peyğəmbərinin xanım Xədicə sallallahu əleyhaya olan sevgisi və məhəbbəti idi. Ki İslam peyğəmbəri xanım Xədicə sallallahu əleyhaya olan məhəbbəti və sevgisi heç bir xanımına qarşı olmayıb. Baxmayaraq ki, sonradan müəyyən bir məqsədlərlə, müəyyən qərəzlərlə, müəyyən hədislər uydurublar ki, güya İslam peyğəmbəri başqa bir xanımını bütün xanımlarından daha çox sevirdi və s. Ki, halbuki bu digər rəvayətlərlə və xanım Xədicə sallallahu əleyha haqqında olan rəvayətlərlə həmin bu hədisləri baxdıqda görürük ki, bu digər rəvayətlərin etibarı yoxdur. Ki, İslam peyğəmbəri sallallahu əleyha, xanım Xədicə sallallahu əleyha ilə necə ki qeyd elədi, evli olduğu müddətdə başqa bir xanım almır. O qədər xanım Xədicə sallallahu əleyhaya məhəbbət olur və onun ehtiramını saxlayır ki, həmin müddətdə digər bir xanımla evlənmir. Halbuki ondan başqa digər bir xanımlarını aldıqda həmin müddətdə başqa bir xanımlarla da evli idi İslam peyğəmbəri. Lakin xanım Xədicə sallallahu əleyha yeganə xanımdır ki, həmin o dövrdə ancaq onunla evli olur. Ta o vəfat edənə qədər heç kimlə evlənmir. Və ondan sonra İslam peyğəmbəri o qədər xanım Xədicə sallallahu əleyhanı sevir ki, daim onu zikr eləyir. Ki xanım Xədicə sallallahu əleyhanı İslam peyğəmbəri daim xatırlayardı. Və hətta bəzi rivayətlərdə var ki, hətta xatırlayıb kövrəli və ağlayardı. Və peyğəmbərin xanım Xədicə sallallahu əleyhanı bu cür nə məhəbbət bəsləməsi və onu bu cür nə sevməsi hətta peyğəmbərin xanımlarından olan Ayşənin qısqanclığına səbəb olur. Ki Ayşənin xanım Xədicə sallallahu əleyhanı qısqanması haqqında rivayətlər həddindən artıq çoxdur. Ki istər Səhih Buxari bunu nəql eləyib bir çox rivayətlə və istər Müslim və istər digərləri. Ki rivayət kitabları həddindən artıq çoxdur. Doludur bu rivayətlə ki Ayşə özü deyir ki mən xanım Xədicə sallallahu əleyhanı qısqandığım qədər heç bir qadını qısqanmamışam. Bu rivayətlərdən birini nəql eləyək ki, həmin rəvayətə əsasən, bunu Sunan-ı Tirmizidə Əl-Cami-ü-Səhih ki, Tirmizinin özünün Əl-Cami-ü-Səhih, yəni səhih hədisləri cəm elədiyi bir həmin kitabında ki, məşhur adı Sunan-ı Tirmizidir. Həmin burada nəql eləyir bu rəvayəti. Və bu rəvayət özü Ayşədəndir. Hişam ibn Urvə nəql edir bunu ən əbih, öz atasından, yəni Urvədən. Urvə də nəql edir Ayşədən. Ayşə deyir ki, qalət, ma həsəddu əhədən, ma həsəddu Xədicə. Mən Xədicəyə həsəd elədiyim qədər, Xədicəyə paxıllıq elədiyim qədər heç kəsə paxıllıq və həsəd eləməmişəm. Və ma təzəvvəcəni Rasulullah sallallahu aleyhi və səlləm illə bə'də ma matət və Peyğəmbər mənimlə yalnız xanım Xədicə sallallahu əleyha vəfat eləyəndən sonra evlənib. Yəni nə qədər ki o həyatda idi, heç mənimlə də evlənməmişdi və başqası ilə də evlənməmişdi. Və həsədini danışanda deyir, ona elədim həsəd qədər heç kəsə həsəd eləməmişəm. Və zalikə indi səbəb getirir. Və zalikə ki və bunun səbəbi də bu idi ki Ənnə Rasulullah sallallahu əleyhi və səlləm bəşşərəha bi beytin fil cənnə.
min qasab, la səxəbə fihi və la nəsəb. Ki Peyğəmbər özü xanım Xədicəyə bir dənə müjdə vermişdi cənnətdə həmin mirvaridən və lölədən mirvaridən ibarət olan bir ev müjdəsi vermişdi və o evdə nə bir səs var, nə də bir səsküy var, nə də bir yorğunluq var. Ki bunu Tirmizi sünənində nəql eləyir və arxasıca deyir ki, qalə hadə hədifun həsənun səhih, bu hədis həsən və səhihdir. Və həmin bu Tirmizinin Əl-Cami'u səhihinə təliq yazan Vahabilərin son dövrdə hədis elmində böyük bir alimi olan Şeyx Əlbani. Şeyx Əlbani təliqində bu hədis haqqında deyir ki, səhih, bu hədis səhihdir. Həmin bu hədisdə Ayşənin nəql elədiyi, özünün öz dilindən, özü haqqında nəql elədiyi hədisdən biz neçə şey başa düşürük. Birincisi budur ki, Ayşə özü həsəd eləyirdi, paxıllıq eləyirdi. Və paxıllıq elədiyi şəxs də kim idi? Deyir ki, mən Xədicəyə paxıllıq elədim, qədər heç kəsə paxıllıq eləməmişəm. Əgər doğrudan da Peyğəmbərin xanımlarının içində ən üstünü, nə cür ki, indi müxaliflərin bir çoxu iddia eləyir ki, Ayşə idi, əgər Ayşə idisə, niyə Ayşə xanım Xədicə sallallahu əleyhə paxıllıq eləsin? Çünki insan paxıllıq eləyəndə, həsəd eləyəndə özündən yuxarıya həsəd eləyər. Özündən aşağıya heç kim böyük bir məqamdadırsa, özündən aşağıya heç vaxt paxıllıq və həsəd eləməz. Əgər Ayşə özü nəql eləyir ki, mən xanım Xədicəyə paxıllıq elədim qədər heç kəsə paxıllıq eləməmişəm, demək xanım Xədicə sallallahu əleyhənin məqamı onun məqamından üstün idi və bunu Ayşə də bilirdi. Və arxasıca bir səbəb də getir. Səbəblərdən biri nədir? Səbəblərdən biri budur ki, deyir ki, mənimlə ancaq o vəfat eləyəndən sonra evlənib. Yəni, o sağ olduğu müddətdə evlənməyib heç kimlə. Amma Ayşə ilə evli olduğu müddətdə digər bir xanımlarla da Peyğəmbər evli olub. Və arxasıca da səbəb getirdir və zəlikə və bunun da səbəbi budur ki, Peyğəmbər ona cənnətdə bir dənə mirvaridən olan bir dənə ev müjdəsi verib ki, o evdə nə səsküy olar, nə də bir yorğunçuluq olar. Demək, bu müjdə ki var. Xanım Xədicə sallallahu əleyhə bu həmin bu ev müjdəsini verir ki, digər oxuduğumuz rəvayətə əsasən Allah Taala tərəfindən bu müjdə gəlir. Hazreti Cəbrail tərəfindən bu müjdə gəlir. Həmin bu müjdə də xanım Xədicəyə məxsus olan bir məsələ idi. Heç Ayşənin belə bir özəlliyi yox idi və ya digər bir xanımların. Məsələ təkcə Ayşədə deyil ki, İslam peyğəmbərinin xanımlarının içində ən üstünü xanım Xədicə sallallahu əleyhədir. Bunu bizə açıq-açıq rəvayətlərimiz göstərir. Sadəcə bu bəhsdə bizim həmin bu rəvayətlər əsasında Ayşə ilə müqayisə eləməmiz ondan ibarətdir ki, həmin müxaliflərin iddiasına əsasən Peyğəmbərin ən sevimli və ən üstün qadını Ayşə olub. Halbuki həmin bu rəvayətləri oxuyanda görürük xeyir. Bu rəvayətlər hamısı göstərir ki, ən üstün qadın xanım Xədicə sallallahu əleyhədir. Və xanım Xədicə sallallahu əleyhənin həmin bu rəvayətə əsasən ki, həm Ayşə paxıllıq eləyərdi və deyir ki, xanım Xədicəyə elədiyim paxıllıq qədər heç kəs paxıllıq eləməmişəm. Demək, Peyğəmbərin xanımlarının içində digərləri belə xanım Xədicə sallallahu əleyhənin məqamına çatmamışdı ki, Ayşənin ən çox paxıllıq elədiyi xanım olsun xanım Xədicə sallallahu əleyhə. Və başqa bir rəvayətlərdə də nəql olunur ki, hətta Peyğəmbər Ayşənin yanında və digər xanımlarının yanında dəfələrlə xanım Xədicə sallallahu əleyhənin yad eləyərdi. Və hətta bir dəfə yad eləyib ağlayarkən Ayşənin etirazı var. Ki, bu rəvayətdə Əhlüsünnə mənbələrində bir çox təriqlə nəql olunub. Ki, Ayşə etiraz eləyir və deyir ki, o bir qoca bir qarı idi. Və Allah onu bədəl elədi və dəyişdirdi, daha bir xeyirlisi ilə dəyişdirdi. Və daha bir xeyirlisi deyəndə özünü nəzərdə tuturdu. Ki, yəni Allah həmin o qoca qarını ki, Ayşənin təbiri ilə desək, qoca qarını səndən aldı və onu daha bir xeyirlisi ilə əvəz elədi. Və İslam peyğəmbəri cavabında deyir ki, deyir, xeyr, and olsun Allaha, Allah ondan daha xeyirlisini mənə əta eləməyib. Allahın mənə əta elədiyi ən xeyirli qadın xanım Xədicə sallallahu əleyhə idi. Ki, bu rəvayət özü də xanım Xədicə sallallahu əleyhənin məqamının üstünlüyünü bildirir. Ki, və həmin orada, ki, həmin o rəvayətdə neçə dənə xüsusiyyət sayır İslam peyğəmbəri? Deyir ki, insanlar məni inkar etdiyi təqdirdə, inkar elədiyi vaxtda o mənə iman gətirdi. İkinci xüsusiyyət bunu sayır ki, İslam peyğəmbəri deyir ki, insanlar məni kənara atdığı bir vaxtda o məni himayə elədi. Və üçüncü bir xüsusiyyət sayanda deyir ki,
siz mənə övlad getirməkdə aciz olduğunuz vaxtda, yəni mənim üçün övlad dünyaya getirə bilmədiyiniz vaxtda, o mənim üçün övlad dünyaya getirdi. Və bu da xanım Xədicə sallallahu əleyhənin xüsusiyyətlərindən biriydi. Və ona məxsus olan bir xüsusiyyət idi. Ki, hansı bir xüsusiyyət? Həmin o xüsusiyyət ki, İslam Peyğəmbəri sallallahu aleyhi və alihi və səlləmin övladı olmadığına görə və ya övladları olurdu, oğlanları olurdu və oğlanları dünyasını dəyişirdi. Ki, Qasim olmuşdu, sonradan Abdullah olmuşdu, İbrahim olmuşdu. Bunlar dünyasını dəyişirdi. Bunlar dünyasını dəyişəndə İslam Peyğəmbərinin düşmənləri, hətta rəvayətlərə əsasən As ibn Vailin başçılığı ilə İslam Peyğəmbərinə töhmətlər vururdular. Və bir gün Peyğəmbərə dedilər, əbtər, yəni Peyğəmbər sonsuzdur. Həmin bu sözdən Peyğəmbər çox təsirləndi. Təsirləndiyi vaxtda Allah Taala Peyğəmbərə bir müjdə verdi. Və həmin o müjdə də Kovsar surəsi idi. Ki, Bismillahirrahmanirrahim, inna a'taynakal kawthar. Biz sənə bir kovsar əta eləmişik. Fasalli li rabbika wanhar. Bu nemətə görə Rəbbivə namaz qıl, yəni şükür namazı qıl və qurban kəs. İnne şani'aka huval abtar. Həqiqətən sənin düşmənin həmin o şəxsdir. Yəni sənin düşmənin özü sonsuzdur. Ki həmin bu surə Qur'an-ı Kerimin ən kiçik surəsi olmağına baxmayaraq, ən möcüzəvi surələrdən biridir. Niyə? Çünki İslam Peyğəmbərinin oğlanları dünyasını dəyişdiyi bir vaxtda Allah Taala bir xəbər göndərir İslam Peyğəmbərinə və ona bildirir ki, ta qiyamətə qədər sənin nəslin yayılacaq, amma sənin düşmənlərin nəsli yayılmayacaq, onlar sonsuz olacaqlar. Və bu günlərdə biz Qur'an-ı Kerimin möcüzəvi xüsusiyyətlərindən biri həmin bu surədir. Bu günləri də baxanda Peyğəmbərin düşmənlərinin nəslini axtarmaq istəyəndə bu günləri elə bir nəsil qarşımıza çıxmır. Amma İslam Peyğəmbərinin öz nəsli, ki həmin o nəsil ki, bu günləri seyyidlər və seyyidələr ki, dünyanın müxtəlif yerlərində yayılıblar, müxtəlif yerlərinə yayılıblar, hamısı İslam Peyğəmbərinin nəslindəndir. Və hamısı xanım Xədicə sallallahu əleyhədən İslam peyğəmbərinin övladı olan xanım Fatimə Zəhra sallallahu əleyhənin vasitəsilə bütün dünyaya yayılıb. Yəni İslam peyğəmbərinin nəslinin dünyaya yayılması və ona o Kovsərin əta olunması, bu o Kovsərin əta olunmasında və nəslinin dünyaya yayılmasında vasitə olan xanım Xədicə sallallahu əleyhədir. Bu da xanım Xədicə sallallahu əleyhənin elə bir xüsusiyyətidir ki, heç bir digər xanımlarda bu xüsusiyyət yoxdur ki, İslam Peyğəmbərinin nəsli onun vasitəsilə yayılsın. Yeganə xanım Xədicə sallallahu əleyhəyə Allah tərəfindən verilən məqamlardan biri budur ki, bütün Peyğəmbərin nəsli və həmsinin pak imamların nəsli hamısı xanım Xədicə sallallahu əleyhədən idi. Bu da xanım Xədicə sallallahu əleyhənin seçilmiş bir şəxs olduğunu və Allah tərəfindən seçilən bir xanım olduğunu bildirir. Nədir ki, Allah öz övsiyalarını və öz peyğəmbərlərini, imamlarını seçir və həmçinin qadınlar içində də müxtəlif şəxsləri seçir. Məsələn, Həzrəti Məryəm sallallahu əleyhəni Allah Taala özü seçib və Həzrəti İsa əleyhissalamın dünyaya gəlməsində bir onu seçilmiş bir qadın qərar verir. Və xanım Xədicə sallallahu əleyhə da bu cürünə qadınlardan idi. Allahın seçilmiş bir bəndəsi və bir xanım idi. Ki onun vasitəsilə həm pak imamlar dünyaya gəlməli idi və həm də İslam peyğəmbərinin nəsli bütün aləmə yayılmalı idi. Bu xanım Xədicə sallallahu əleyhənin bir xüsusiyyəti idi. Ki xanım Xədicə sallallahu əleyhənin xüsusiyyətlərindən biri və peyğəmbərinin ona bəslədiyi məhəbbətin əsas göstəricilərindən də biri onun vəfat elədiyi ilin. Həmin o ilin peyğəmbər tərəfindən Ammul Huzun ki, həmin o ildə həm xanım Xədicə sallallahu əleyhə və həmçinin Peyğəmbərin əmisi Allahın vəsi bəndələrindən olan Həzrət Əbu Talib əleyhissalatu vəssalam dünyasını dəyişmişdir. Ki, bəzi rəvayətlərə əsasən aralarında 3 gün fərq olmaqla dünyasını dəyişiblər. Ki, həmin o ili Peyğəmbər Ammul Hüzn adlandırır. Çünki Peyğəmbərin 2 əsas himayədarı vardı. Biri xanım Xədicə sallallahu əleyhə idi, biri də Həzrət Əbu Talib əleyhissalam idi. Bu ikisinin dünyasını dəyişməsindən sonra Peyğəmbər artıq Məkkədə qalmır və hicrət edir Mədinəyə və həmin o ili də Ammul Hüzn adlandırır. Hüzn ili. Və İslam dininin bu gün gəlib bizim əlimizə çatmasında xanım Xədicə sallallahu əleyhənin böyük bir rolu var. Xanım Xədicə sallallahu əleyhə həm bütün malını, dövlətini,
Həmsinin öz canını bu yolda fəda elədi. Və rəvayətlərimizə əsasən də İslam dininin yayılma səbəblərindən biri xanım Xədicə sallallahu əleyhənin malı idi. Ki o öz malını İslam peyğəmbərinin ixtiyarına bıraxdı və həmin o malın vasitəsilə İslam peyğəmbəri İslam dinini həmin o ən çətin vəziyyətlərdə himayə elədi və onun yayılmasına həmin o malın və mülkün də böyük bir xeyri oldu və bu səbəb oldu ki, bu günləri biz hamımız İslam dininə əgər iman gətiririksə və ya iman gətirdiyimizi iddia eləyiriksə, hamısı xanım Xədicə sallallahu əleyhəyə hamımız borçluyuq. Və ona da xüsusi bir təşəkkürümüz olmalıdır. Ki və onun müqabilində də və onun bu məqamının, bu əməyinin müqabilində də bizim də bir vəzifəmiz olmalıdır. Və xanım Xədicə sallallahu əleyhəni həm bu günləri vahabilər tərəfindən dağıdılmış qəbrinin yenidən bərpa olunması üçün və həmçinin onun vəfat günlərinin, vəfat günlərində məclislərin keçirilməsi və ya onun adının daha da çox zikr edilməsi, onun haqqında olan kitabların, məqalələrin yazılması və onun adının uca tutulması hamımızın vəzifəmizdir. Allah Taala bizlərə bu dünyada xanım Xədicə sallallahu əleyhənin ziyarətini, axirətdə isə şəfaətini nəsib eləsin. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.